Təbib 20 saylı məktəb lisində zəhərlənən şagirdlərin vəziyyətini açıqlayıb. Qurumun məlumatına görə baş verən hadisə ilə əlaqədar təbibin tabiliyindəki Bakı şəhər təcili və təxirə salınma tibbi yardım stansiyasına müraciət daxil olub. Təcili tibbi yardım briqadaları hadisə yerinə cəlb edilib. 6 nəfər təbibin tabiliyindəki kliniki tibbi mərkəzinin nəzdində olan 2 saylı kliniki uşaq xəstəxanasına yerləşdirilib. Onlardan 3 nəfər ambulator müalicə üçün evə buraxılıb və hazırda 2 nəfərə tibbi müəssisəsinin təcili tibbi yardım şöbəsində, bir nəfərə isə reanimasiya şöbəsində zəruri tibbi xidmətlər göstərilir. Qeyd edək ki, aprelin 6-sında Bakı şəhərin 20 saylı məktəblisinin bufetindən toyuq əti alan uşaqlarda qarın ağrısı əlamətləri müşahidə olunub.